Artıq yay mövsümü yaxınlaşır və insanlar tətil planları qurmağa başlayır. Pandemiya şəraiti ilə əlaqədar olaraq quru yollar açılmadığı üçün xaricdə istirahət yalnız uçuşlarla mövcuddur. İnsanlar isə azalın fantastik qiymətlərindən narazılıq edirlər. Ölkə daxilində kurort bölgələrdə istirahət isə çox bahadır. Bəs belə olduğu halda insanlar harada tətil etməyi planlaşdırır? Ümumiyyətlə hər şeyin bahalaşdığı bir zamanda insanların tətil etmək imkanları var mı? Biz Kanal 13 olaraq paytaxt sakinlərinə bu suallarla müraciət etmişik. Hələ də orada, burada pul olsa. Pul yoxdur mu? Yox, yoxdur. Niyə? Yoxdur, yenə iş yeri yoxdur, pul yoxdur. Əvvəllər istirahət eləyə bilirdiniz mi? Əvvəllər eləyir. Rusiya olanda istirahət eləyirdi. Hə, Rusiyada yaşayanda. İndi Bakıda yaşayır, istirahət eləyə bilmirik. Məsələn, istəyərdiniz mi? Məsələn, xarici ölkələrdə istirahət eləyəsiniz, siz də normal maaş. Niyə pulum olsun? İstəyərdim. Pulum. Nə mani olur Azərbaycanda normal istirahət ümumiyyətcə? Bax, nə deyə bilər? Azərbaycanda istəyirəm, mən nə pul qazanım, nə pul var ki, mən Azərbaycanda gedim istirahət eləyəm. Hansı pulla? Pul yoxdur. İşləmirsiniz? Yox, heç bir də işləmirəm. Oxumamışam. Universitet bitirməmişəm. Bitirənlərimiz hamısı gedib Moskvaya. Qazaqda. Qazaqda. Bakıda yəqin ki, mən Bakıda orada yəqin ki. Maddi imkanınız şərait yaradır bu, məsələn, xarici ölkələrə gedəsiniz? Yox. İş zəifdir, maaş zəifdir. Ancaq öz şəhərimizdir. Nə, işləyirsinizmi? İşləyirəm, rayonda işləyirəm mən. Qani eləyirmi bəs? Bəs Azərbaycan bölgələrinə necə gəzməyə imkanınız olacaqmı bu yar? Yox, sət. Əvvəllər necə idi və gəzirdinizmi? Əvvəllər olurdu, nə olur, əvvəllər Rusiya olmuşam, orada Rusiya şərait ki, yaxşıdır. Burada gedirəm, başqa da imkanım yoxdur. Pensiyonu alamam, ara gedə bilərəm. Nə qədər pensiya alırsınız? 268 bana. Dolana bilirsiniz mi? Belə dərəm, bir səhə, ölmə dərim mən. İstəyərsiniz mi, məsəl üçün, xarici ölkələr istirahət eləyəsiniz və yaxud Azərbaycanın ölkələr? Bəli, istəyərdim, mələ Azərbaycanın şərait çıxanma, Azərbaycanın özündə yaxşı istirahatlı yerləri var, istəyərdim. İmkan olsa istəyərdim, onda yox, imkan yoxdur. Bax, əvvəllər necə, siz Sovet dövrünü görmüşsünüz, deyək? Sovet dövründə yaxşı yaşamışam. Sovet dövründə işləyirdim, yaxşı əmək qalırdım, ildə 30-ya çıxırdım, gedirim xarici ölkələrdə, Rusiyada gedirim, gedirim gəzməyə. O, Sovet vaxtında çox yerdə olmuşam, Moskvada olmuşam, Belarusiyada olmuşam, Minskda olmuşam, ya Dalyev, Yakutiya gedib çıxmışam, gəlmişəm Yakutiyaya. Nədir indi hal-hazırda Azərbaycanda buna imkan verməyə? Hal-hazırda işsizliyi yoxdur, ya iş yeri yoxdur, zamanımızı bekardır. Ancaq elə mağazın dikməyinə varadılar. Bir də işi, zavod yox, fabrik yox, bir şey yox. İstehsal lazımdır, xaricdən mal gətirib satmağına xalq dolanılmaz. Bu malı özünü istehsal eləməsin, xalqın da işləməlidir. Sexlər açmaq lazımdır. Sexlərdə əqam deyib xaricdə nəyə gətirir? Dəri bizdə, pambıq bizdə, sap bizdə, hər şey özümüzdə var da. Bunu özümüz də istehsal eləyə bilərik. Geyib hər şey xaricdən azı şey gətirir, 5 man qalıb. Kimsə 5 man mat qazar, cəmat qalıb bekar. Sovet vaxtı işçi salam yox idi. Hamı işləyirdi, 100% işləyirdi. Nə var? Bu Çoskov vardı, gəzirdi cavan uşaqları. 18 yaşına yuxarı, 5-ə yolunda saxlayırdı, nə işləmişsən? Desə, iş yox, iş yeri yoxdur, aparır, sırada işlə təmin edirdi ona. Yeni yeri harayısa görüyorum, harada işləyir, reis yerdə. Hər özəlləşdirib, səhər 8-dən akşam saat 12-ə kimi işləri 20 mat pul verirəm. Biraz olan bəndə olur, atırmayıram, zarif. Yaşan yətər yaşayırsan. İmkanımız var, nə yoxdur? Yaxşı dağlıq yerində olar, hava təmiz. Getmək fikriniz var mı bu yay? Harada istirahət eləmək istəyirsiniz? Bax, məsələn, qiymətlər necədir? Sizi qani eləyir mi? Ölkədə çox istəyir. Oğlum işləyir, gəlinim işləyir. Əgər imkanı olsa, o tutku götürə bilsə, gedəcəyik. Sizi də aparacaqlar mı? Hə? Sizi də aparacaqlar mı? Aparacaq. Yoxdur, yox. Yox. Pensiyonları adamı. Yoxdur. Bu xanıma müraciət edin, bu xanım. Məsələn, istəyərdiniz mi siz də normal istirahət eləyəsiniz, gedəsiniz? Konuşla, hər bir şəxs kimi mən də istəyərdim. Nədir mani olan? Bir danışın da, bəlkə maraqlı olsun. Maddi cəhətdə. Nə qədər pensiya alırsınız? 700 man. Onunla görə bilmir misiniz? Yox, uşaqlar işləmir, qovma-qrabədə işsizlər var, oyla əlaqədar.
Hamısından köməyə mən deyirəm. Ha, çoxdur. Necə? Deyirəm, çoxdur, bəli. Lağ, siz sağ olun. Niyə ki, neft ölkəsində yaşayırıq, necə olmalıdır? Başınızı qaldırın, heç azı qaldırın, normal cavab verin də xaric. Mən kameranı xoşlamıram, prosto sizə daha nəsə demədim. Nə qədər maaş alırsınız, yaxşı? Neçə manat? Hə. Manatdan almıram. Dollardan? Hə, euro ilə. Nə qədər? Niyə deyim ki onu? Hər il gedirsiniz sırayədə? Yox, getməyi düşünürəm. Necə? Getməyi düşünürəm, xəyal qururam. Xəyal qurursun? Hara getməkdən niyə soruşursunuz ki, bizim ölkəmizdə o qədər qəşə gəzməli yerlərimiz var ki. Yaxşı, gəzməli yerlər getməyəm. Hamısı da ucuz qiymətədir yəni. Abidələr var, nə bilim, muzeylər var. Düzdür mü? Gülürsünüz. Siz hansı ölkəyə getmişsiniz, heç birisinə? Getmişsiniz? $7,000. Haradan almışam $7,000? Haradan almışam, neft çıxartmışam həyatdan. Bak gənclər sizə. Evdə. Evdə. Niyə evdə? Xüsusi yer yoxdur, ev elə rahat yerdədir, oradan bir dənizə də yol var. Orada dincələrdir. Harada oxuyur, tələbəsi yoxsa? Yox, məktəbəl indi qutarır. İndi qutardır. Mahallədə imkan şərait var, siz istirahət aparsınlar xarici ölkələrə. Ha, var. Qardaşım Türkiyədə oxuyur. Və gedirsiniz istirahətə tez-tez? Niyə? Ha. Məsələn, özünüz hara getmək istəyərdiniz? Məsəl üçün, məktəbi də bitirirsiniz. Mən özüm. Hansı ölkəyə getmək istəyərdiniz? Burada yaxşıdır. Azərbaycan. Hə. Proqramım yəni. Amma belə xarici ölkə Fransa fikirləşdirməli ki. Məsələn, imkan şərait var mı sizə aparsınlar Fransaya istirahətə? Evdə işləyən var? Evdə həm papa işləyir, mama işləyir. Fransa biletlərin qiymətindən xəbəri var? Hı-hı. Problem deyil. Hı? Əlbəttə ki, dənizdə. Məsələn, imkan şərait var haradasa getməyə? Baxın, işləyirsinizmi? İşləyirəm mən. Nə qədər maaş alırsın? Maaş deyil, belə gündəliyə işləyirəm. Dolanışıq var? Yaxşıdır, şükür Allah. Yaxşı. Hədə, əvvəllərdən indi müqayisə eləyəndə, əvvəl daha yaxşı istirahət var idi, yoxsa indi də çətinlik var? Əvvəl yaxşı idi, əvvəllər yaxşı idi. İndi bir az çətinlik vardı üstü. Amma istəyərdinizmi siz də, məsələn, xarici ölkələrə gedəsiniz? Orada istirahət eləyəsiniz, nə mani olur sizdə, ümumiyyətcə, bax, belə xarici ölkəyə getməyə? Ya, düzü xarici pasportum yoxdur, birincisi. Həm də ki, də istəməzdim. Ona görə ki, hələ öz tərəfimizdə var istirahət yerlərimiz. Sizdə rayonda dəniz var, yaxındır. Ona görə istəməzdim. Hər də imkanımız olsa orada. Var mı imkan şərait? Yox, yoxdur. Niyə yoxdur? Bizim hökumət hələ şərait yaradıb ki, ancaq onlar üçün işləyirik də, borclarını ancaq çatdırırıq. Baxın, pensiya alırsan mı? Alıram. Nə qədər? 500 man. Görür mü sizi? Görmür, yox. Niyə görmür? Görmür də çatmır. Çünki platolar, zatlar hamısı yüksəkdir, çatdırmaq olmur. Xanım, səhətləndə gələ parkda hava alınmayasın yaxsıda. Pulu imkanın var mı xarici ölkələrə getmək? Yox, elə xarici ölkəyə yox. Mesestriyəm, Vani Qospitalı mesestrası olmuşsa vaxtı ilə. İndi hal-hazırda işləmirəm. Evdar qadınam, uşaqlarım var. Elə parkda zatda oturum, nəfəs alınam. Belə başqa ölkəyə girməyə imkanım yoxdur. Niyə yoxdur imkanım? Üzü istəmirəm də, mən mesistor istəmirəm. Pensiya alırsan mı? Hə, pensiya alıram. Onun dolanır, istirahətə getmək olarmı? Yox xanım, onun məsələn üçün pensiyam aşağı idi, haradasa Mehriban xanım çox sağ olsun, Allah kömək olsun. Aşağı idi, Mehriban xanım qaldırdı. Hal-hazırda pensiyam kəsilib doktorlarda. Üzü mən pensiyadan ötürü komissiyadan keçmişəm ikinci dəfə. Bu ayın axırı mən pensiyam veriləcək. Bax, hələ almırsan da. Bax, ayın axırı bir... Əvvəllər necə istirahat eləyə bilirdiniz mi? Bəli xanım, eləmişəm, hə. İndi mani olan nədir?
pulsuzluq, imkansızlıq, şəraitsizlik. O xanım, mən yani indi məhal hazırda diplomlu mühəndisəm. Mən indi pensiya alıram. İndi mən o pensiyayla düzü dolanıram, yaxşıyam. İstirahətimlə belə parkda dincəlirəm, nəfəs alıram. Siz niyə xarici ölkələrə mən pensiyam 130 manat alırdım. Mən xarici ölkə, mən onca uşaqlarım var, nəvələrim var. Evim mən yaxşıyam 100 pensiyamla. İstirahətimlə belə mən xarici ölkəyə o pensiyayla gedə bilmərəm. Yox, xarici ölkəyə gedə bilmirəm. Hələlik işlərim var, amma Bakıda öz bağımız var, Bilgəhdə, orada dincələcək inşallah. Bax, əvvəllər necə idi? Gedib gələ bilirdiniz mi? İmkan şərait yaxşı idi. Çox xoşlamıram gedib gəlməyi.